Salam dəyərli izləyicilər. Tarix yeni test toplusundan əlavə olunmuş yeni sualların izahları davam edir. 48-ci sualın izahına baxaq. Deyir ki, bunu silək. Deyir ki, xəritə əsasında uyğunluğu müəyyən edin. 1 haradır? İtaliya. 2 Yunanistan. 3 Misir, 4-də ki Fələstin, Finikiya. Eradan əvvəl 1-ci yüzyılın 2-ci əsr Romanın əyalətinə çevrilməsi. Misir eradan əvvəl 30-cu ildə çevrilib. A-nı yazdıq 3-ə. Eradan əvvəl 2-ci ilin ortalarında Misir tərəfindən işğal edilməsi. Bu da ki Fələstinə aiddir. 1-ci Tutmos, 3-cü Tutmos, yəni Fələstin deməyək. Yəni Fələstin Finikiya ərazilərinə aiddir. Ramzeslər tərəfindən işğal olunub. B-ni yazaq 4-ə. Eradan əvvəl 5-ci əsrin ortalarında ilk yazılı qanuna aid Romaya 12 lövhə qanunları. Eradan əvvəl 5-ci yüzyılın əvvəlləri Əhəməni hökuməti 1-ci Daranın hücumuna məruz qalması da, bu da Yunan-İran müharibələri dövrünə aiddir. Eradan əvvəl 500-cü ildə 1-ci Dara hücum etmişdi. Yəni 1-ə C, 2-ə D, 3-ə A, 4-ə B, cavab B variantı. Videoyu bəyənməyi və kanala abunə olmağı yaddan çıxartmayın. Sağ olun.